hem Stankovic hem Kvirköyle ikisi de aynı tip müdafiyeçilerdi. Uca boy, cüsseli, ağır, düzdü, təcrübəli. Ve Kvirköyle'ye kadar da İmbocu var idi da heyyətdə. Mert Çelik, stoper kim bilmem, oynuyordu, gah oynamırdı. Demek Mert'i koyuram bir kenara, əsas müdafiyeçi kimi İmbocu görsün. İmbocu özü de belə deyim, yüngül müdafiyeçilerden değildi, yəni sürətli falan falan. Bugün bu seleksiyonu aparanda necə iki eyni tip müdafiəçini gətirib yanaşı oynatmaq olar? Və Vüsal İskəndərli kimi çalışqan, inatkar, sürətli bir oyuncu ondan başına onu gətirib 90 dəqiqə ərzində. 3 stoperin oynayanda o gözə görünmür, bəli, niyə? Gözə batmır. Çünki bir-birini sivortalaya sivortalaya oynayırlar. Amma 2 stoperin oynayanda ikisi de ağır futbolçudur. Bəlkə də elə sən demiş, indi 2 stoper oynayırlar deyə diqqətimi bu qədər kəskin cəlb eləyir o mənim. Əvvəl o kadar fikir vermirdim. Çünkü 3 mərkəz müdafiəçisi olanda bir-birini sığortalaya, həm də təcrübələri var, mövqe olarak düzgün oynuyorlar. Alınırdı. 2 müdafiəçi düşüblər alınmır. Sumqayıt karşısında bu iki adam aciz kalmışdı. Sumqayıt yox, Vüsalın karşısında aciz.